Hər kəsə salam, Üzned kanalına xoş gəlmisiniz. Dostlar, bu günki videoda biz Telegram haqqında danışacağıq və nəyə görə bu Telegram son zamanlar belə populyarlaşır və həqiqətən populyarlaşılmı və istifadəsi, məsəl üçün Instagram-la nəyə görə fərqlənir və Instagram daha yaxşıdır yoxsa Telegram daha yaxşıdır? Bu kimi suallara cavab verəcəyik və ümumiyyətlə Telegramda nə etmək mümkündür? Yəni sadəcəlumatları oxumaq yoxsa qrup şəklində yazışmaq da mümkündür. Bildiyiniz kimi Instagramda bütün bölümlər mövcuddur. Yəni siz hansı bir videoya da baxa bilərsiniz, həm şəkillərə baxa bilərsiniz, şəkilləri və videoları like elə bilərsiniz, kommentlərizi qeyd edə bilərsiniz, dostlarınızı, tanışlarınızı ayrı-ayrılıqda əlavə edib, misal üçün onlarla birbaşa da yazışa da bilərsiniz. Oki qaldı Telegrama gəlin baxaq görək Telegram nədir. Amma ona keçməmişdən əvvəl onu bildirmək istəyirdim ki, bir neçə statistik məlumat göstərmək istəyirdim ki, siz də məlumatlı olasınız. Deməli, bu məlumat Instagrama aiddir çünki Telegrama dair internetdə məlumat yoxdur. Burada gəyid olan məlumatlar hamısı internetdə alınılıb. Siz də rahatlıqla sörçəlib bu məlumatı əldə edə bilərsiniz. Deməli, Instagramın istifadəçisi Deməli Instagramın istifadəçi sayı Azərbaycanda yanvar ayında, yanvar ayında, yəni 2020-ci ildə 2 milyon 850 minə yaxın olub. Yəni yaxın dedikdə sırf olaraq həmin rəqəm qeyd olunub. Deməli Instagramın Azərbaycanda istifadəçi sayı 2 milyon 850 min olub. Bu olub deməli yanvar ayının ə, yanvar ayı ərzində 2000 Deməli Deməli Instagram istifadəçilərinin sayı Azərbaycanda yanvar ayının yanvar Deməli Instagramın istifadə Deməli Instagram istifadəçiləri, deməli Instagram istifadəçilərinin sayı Azərbaycanda 2020-ci ilin yanvar ayına kimi 2 milyon 850 min olub. Və burada gördüyünüz kimi qeyd olunur ki, Və burada gördüyünüz kimi qeyd olunub ki, faiz dərəcəsində, yəni neçə faiz qadın olub, neçə faiz kişi olub, ondan əlavə deməli bir neçə maraqlı məlumatlar da mövcuddur bu Telegram Instagram-dadır. Yəni onda demək istəyirəm ki, Instagram həqiqətən də çox populyar bir ə, sosial şəbəkədir Azərbaycanında və onun əlavə hal-hazırda da TikTok da çox populyar olub və zənnimcə yavaş-yavaş Telegramı da keçəcəy, həm Telegramı daha doğrusu həm Instagramı hamısını bir yerdə mənim fikrimcə keçəcək. Bilmirəm, siz də öz fikrinizi yaza bilərsiniz ki, hansı daha maraqlıdır sizin üçün və siz hansından istifadə edirsiniz? Məsələn, TikTok da maraqlıdır, yoxsa Instagram? Ə belə bir fikir ə, yaranıb ki ümumiyyətlə TikTok bir qədər ə, daha gənc nəsil üçün ə, istifadə verilib amma nəinki gənc nəsil daha yuxarı yaşlı bir insanlar da ondan istifadə edir amma Bugün bu gün bu vaxtda yox, Telegram haqqında danışacağıq. Deməli, bilmirəm siz müşahidə eləmişsiz yoxsa yox, amma ümumiyyətlə son vaxtları, əgər siz Telegramın yazmısınızsa və əgər sizdə Telegram varsa, bilmirəm sizdə necə, məndə məsəl üçün mütəmadi olaraq, məsəl üçün 2 gündən bir hər dəfə mən görürəm ki, Telegrama yeni istifadəçi gəlib kontaktımdan. Yəni mənim kontaktımda hənəs bir şəxs artıq yeni, ə, özü üçün Telegram yükləyib. Bu deməkdir ki, ə ümumi olaraq məsəl üçün nəzər yetirsək mən müşahidə edirəm ki yavaş yavaş bunun istifadə sayı artır bu deməkdir ki, daha çox dost tanış artıq Telegramdan istifadə etməyə başlayır. Telegramda yazışma eyni olaraqdır. Sadəcə olaraq misal üçün əgər siz hər hansı bir yazı yazmaq istəyirsə, eyni olaraq burada misal üçün bizim kanalımız qeyd olunub Öznet kanalı. Hal-hazırda cəmi olaraq 3 dənə istifadəçisi mövcuddur. Ona görə də kanalımıza abunə olmağını unutmayın. Linki videonun altında qeyd eləyəcəm. Gəlin keçək Telegramda da yazacaq və əgər sizin suallarınız varsa, orada qeyd edə bilərsiniz və orada da biz ə danışa bilərsiniz. Məsəl üçün hər hansı bir video haqqında və ya digər mövzular haqqında nə sualınız olsa, ora yaza bilərsiniz və biz də ona cavablayacağıq məmnətisi ilə. Ə, təsəvvür eləyək ki, bu ə, hər hansı bir kanal deyil. Yəni bu hal-hazırda kanal de, özünüz gördüyünüz kimi özünə. Burada birbaşa-bir -cür məlumatlar gəlir. Ə, təsəvvür eləyək ki, bu hər hansı bir şəxsdir. Yəni məsəl üçün həmin şəxsə eyni olaraq yaza bilərsiniz. Həm Ə, səsli mesaj göndərə bilərsiz. Ə, həm də ki, video, həm də ki Telegram nə, nə ilə fərqlənir? Telegramda xüsusi gördüyünüz kimi də rəngbərək smayllar mövcuddur və mənim fikrimcə onlar həqiqətən yaxşıdır. Bundan başqa da mənim şəxsi fikrimcə ə, Telegram üzərindən edilən zənglərin keyfiyyəti daha da yaxşıdır. Yəni nəinki məsəl üçün siz WhatsApp üzərindən zənglərlə əlaşasınız. Yəni bunu mən əminliklə söyləyə bilərəm çünki dəfələrlə rast gəlmişəm və səsin özü də daha yaxşı hiss olunur. Telegram üzərindən zəng eləyəndə. Bu yazışmaya da yar, yəni siz hər eyni olaraq istənilən şəxslə burda yazışa bilərsiniz. Burada heç bir məhdudiyyət mövcud deyil və o ki, qaldı qruplar üzrə, məsəl üçün müəyyən qruplar mövcuddur. Hansıları ki, məlumat xarakterli olur. Məsəl üçün son zamanlarda mən ümumiyyətlə müşahidə edirəm ki, hamı öz Telegram kanallarını reklam eləyir. Gəlin ki, üçün bizim Telegram kanalımız mövcuddur belə yoxsa yəni ümumiyyətlə hamı müşahidə edir ki, Telegramın istifadəsi artır. Ona görə də istəyir ki, ə, deməli onun ə, izləyiciləri keçsin Telegrama. Bu da normal bir haldır. Yəni mən də ona görə bu videonu çəkirəm sizin üçün. Yəni burada belə bir ə, bir məqam yoxdur ki, mən onu gizlədim. Yəni ə, siz də deyəcəksiniz ki, özünə kanalda Telegram haqqında çəkir, güya biz bilmirik ki, Telegram nədir. Yox, əslində mən də istərdim ki, siz Telegrama keçəsiniz və biz orada da danışaq, mövzuları müzakirə edək. Çünki bəzi vaxtlara elə olur ki, biz videonu hazırlamamışıq hələ, amma ki, artıq öz aramızda müzakirə edirik ki, nəyi paylaşaq və mənim fikrimcə biz onu Telegramda paylaşa bilərik. Siz də istəsəz öz fikrinizi bildirə bilərsiniz. Deməli Telegramda iki növ qruplar mövcuddur. Bir qruplarda siz cavab SMS yaza bilərsiniz, digərlərində bu mümkün deyil. Məsəl üçün mən özünə kanal yaratmışam və istəyirəm ki, sizinlə yazışım, yəni mən məlumatı bölüşəndə sizdən hər hansı bir cavab ala bilim. Amma elə hallar olur ki, məsəl üçün kanalı yaradan şəxslər buna icazə vermir. Yəni siz sadəcə olaraq bu məlumatı izləyə bilərsiniz. Məsəl üçün hər hansı bir post yaradılıb, nəsə yazılıb, məsəl üçün flan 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 məlumat, amma ki siz onu bir ə e, xəbər kimi oxuyursunuz və ona heç bir cavab verə bilmirsiniz ə buna görə də yəni iki növ mövcuddur. Və həmçinin burada göstərdiyim kimi bu qeyd olunur. Deməli, əgər siz kanalı yaratsaz, yəni özünüz də kanalı yarada bilərsiniz. Burada heç bir çətinlik yoxdur. Əgər istəsəz o barədə videoda çəkə bilərəm. Onu da qeyd edə bilərsiniz. Deməli, və burada artıq siz aksessləri verirsiniz, yəni icazələri verirsiniz ki, SMS-in göndərilməsi mümkündür, yoxsa mümkün deyil. Məsəl üçün videonu göndərmək olar, yoxsa mümkün deyil. Məsəl üçün bəli, yazışmanı, məsəl üçün məndə qeyd olunur ki, yazışma icazəlidir, amma videonun göndərilməsi icazəli deyil, çünki hər hansı bir videonun siz tərəfindən göndərilməsi hal-hazırda məqsədə uyğun deyil. Əgər məqsədə uyğun olmasını görürsüzsə, onu da qeyd edə bilərsiniz kommentlərdə, o barədə də fikirləşə bilərik. Və bunun kimi, yəni stikerlərdə hələ ki qeyd eləməmişəm. Yəni ümumiyyətlə 3 nəfər idi, 3 nəfər arasında hər hansı bir yazışmanın bu cür olmasına məntiq görmürəm hələ ki. Amma əgər əlbəttə ki kanal böyüsə, daha rəngbərən gələ bilər o. Və bu qədər gördüyünüz kimi burada ə, deməli başqa bir məlumat yoxdur. Qara siyahı məlumatı var və bu kimi. Bu qədər dostlar, mən sizi dəvət edirəm bizim Telegram kanalımıza, həmçinin YouTube kanalımıza abunə olmağını unutmayın, çünki videoların hamısı YouTube kanalımıza yüklənilir. Telegramda isə biz sadəcə olaraq videodan əvvəlində və ya xud videodan sonra hər hansı bir suallar daha ətraflı müzakirəsi edilməsi üçün istərsizcə, yəni ondan istifadə edə bilərsiniz. Orda müzakirə edə bilərik ki, sizin fikirləriniz nədir, ümumiyyətlə hər hansı bir belə deyim də, hər hansı bir çətinliklə qarşılaşmısınızsınız, hansını ki həllini tapa bilmirsiniz, siz onu ora qeyd edə bilərsiniz Telegramda. Biz də onu oxuyacağıq və deyəcəyik ki, "A, Aydın da gəlin o barədə bir video çəkək ki, bütün izləyicilər o barədə məlumatlı olsun. Bu qədər dostlar, ümid edirəm ki, tez bir zamanda yenə də növbəti videolarda görüşəcəyik. Özünüzə yaxşı baxın.